Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin tapşırığına əsasən Ermənistanla dövlət sərhədində zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması, hərbi qulluqçuların maddi texniki təminatı, sosial şəraitin yaxşılaşdırılması üzrə tədbirlər davam etdirilir. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirib ki, may ayının 24-də Zəngilan rayonu ərazisində Ermənistanlı dövlət sərhədində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Bununla əlaqədar təşkil olunan mərasimdə xidmət rəisinin müavini general leytenant İlham Mehdiyev çıxış edərək xidmət rəisi general polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Daha ətraflı xalasın təqdim etdiyi növbəti material.